İstəyirəm təşəkkür edim Dəniz Egecədən gələn mütəxəssisimizə. Fəridə Fəxrəddin bizimlə birlikdədir və bir uğurlu həyat hekayəsindən danışacaqlar. Təbii ki, bu uğurdan sonra digər tərəfdən psixoloji məqamdan da fikirlərinizi alacağım. Artıq çəki, özgüvənsiz, sağlamlığında problem olan insanlar uzun müddət axtarışda olurlar və nəticədə yoxladım, alınmadı deyirlər. Biz ötən dəfə də dedik, bəli, arıqlamaqla bağlı, çəki verməklə bağlı, əzizlərim, yemək önəmlidir bəlkə də, amma hər şey burada başlayır. Burada başlayır, burada davam edir, burada da bitir. Mənim gördüyüm xanım bir modelə bənziyir. Yaxınlaşın. Əslində, bu mümkündürsə, mən də belə istəyirəm. Biraz onu da deyim. Sən də istəyirsən, qoşalaşacaq. Bizim sayımız çoxdur, biz dadlı yeməkləri sevirik. Yəqin ki, siz də sevirdiniz. Yeyirdiniz. Və neçə kiloydunuz? 75 kilo. İndi neçəsiniz? 50. Allahım, 25 kilo. Allah, balaca kömək. Görüntülər var, görüntülər var, süjetlər var, təqdim edək. Və ondan sonra, ay Allah, fərqə bax. Mən ümidlənməyə başlayıram. Yavaş-yavaş. Mənfi 25, yəni itirilmiş 25 kilomuz var. Mənim üçün çox maraqlıdır Fəridə xanım. Yeməyi sevən, deyir, indi də sevirəm. Çox sevən birisi, əlbəttə bura gəlin. Mən həmişə deyirəm, dietoloqlar özləri nümunə olmalıdırlar ki, pasiyent gələndə baxsın. Mən gedim oturum, deyindir, gəl iki Zərif xanımın arasında dayanay Lalə. Gəlin, xoş gəldiniz. Mənim üçün çox maraqlıdır ki, bu qədər yeməyi sevirəm, indi də sevirəm deyən və iştahı yerində olan bir xanım burada nə baş verir ki, 25 kilo arıqlaya bilir? Nə edirsiniz bu xəstələrə siz? Şüuraltı düşüncələri dəyişdiririk. Qida ilə bağlı, hərəkət ilə bağlı, öz bədəni ilə bağlı olan negativ inanclarını dəyişdiririk ki, Leyla xanım özü də təsdiqləyə bilər ki, biz də qidalara, qadağa, pəhriz, bu kimi metodlara qarşıyıq. İstifadə etmirik qətir şəkildə. Çünki qadağa demək, mən hal-hazırda sizə desəm ki... Daha maraq deməkdir. Bəli, Lalə xanım, qırmızı maşının haqqında düşünməyin. Ağlınızda nə gəlir? Elə qırmızını istəyəcəm. Eynən, qadağa demək bir şeyi əksinə istəmək deməkdir. Ona görə də bizim metod tamamilə psixoloji. Valla, mənə həmişə deyirlər, arıqla, qadağa qoyurlar, amma heç arıqlamıram. Çünki qadağa qoyulur. Çünki qadağa qoyulur. İndi məni, bax, xoş dillə, bir seans tamaşaçı göz önündə. Qidalarla bağlı inancılarınız araşdırmalıdır. Baxın, burada hər bir insanın, neurolingvistik psixologiyada deyilir ki, hər bir insanın beyin xəritəsi müxtəlifdir, inancları müxtəlifdir. İstər qida ilə bağlı, istər hərəkətlə bağlı, istərsə də özü ilə bağlı, öz bədəni ilə bağlı. O kök təməl inancı tapmaq lazımdır ki, məhz qidaya qarşı olan inanc nədən irəli gəlir ki, o daha çox qidalanmaq istəyir. Qidalara qarşı asılılığı var. Araşdırmaya başlaya bilərsiniz. Tapın mənim xəritəmdə. Mənim problemim hardadır. Və 25 kilo sonra özünüzü necə hiss edirsiniz? Proseslər necə keçdi? Dəniz Egecə, buradan çox təşəkkür edirəm. Bir xanımın özgüvənini geri qaytarmaq bir xanıma edilmiş ən böyük yaxşılıqdır. Əvvəlcə deyim ki, mən 75 kilodan əziyyət çəkirdim. Köklükdən depresiyaya düşürdüm hətta. O da belə dərəcədə. Başlayandan sonra belə desək ki, 25 kilonu atdım. Atanda mənə psixosomatik xəstəliklər, panik ataklar, qorxu, stres və sosial əbələdiyyətdə özünə qapanmalar hamısı aradan getdi. Dəniz Egecə metoduna qoşulandan sonra. Hətta orada deyim kitabı oxumaqla, fərdi seanslar qəbul edəməklə, təlqinləri dinləməklə nəticəni əldə elədim. Hətta belə deyik ki, sağlığımda zobla bağlı problemim var idi. Nə qədər müddətə? 3 aya. 3 aya. 25 kilo 3 aya. Aman Allahım, həqiqətən möcüzəvi bir dəyişim. Təşəkkür edirəm. Dəniz Egecə, kim ki indi istəyir, mən də istəyirəm deyir. İdeal bədənə sahib olan hər xanım üçün qapısını açıq elan edir. Egecə metodu ilə ölkəmizdə bizim 10 minlərlə insan məhz şüuraltı inanclarını dəyişərək artıq çəkidən azad olublar. Əziz xanımlar, bu müddətdə siz heç bir pəhriz, dərman vasitələri, qida əlavələri, digər müdaxilələr olunmadan arıqlayacaqsınız. Əlaqə nömrələrini görürsünüz, bir də özünüz gözünüzlə görürsünüz.